Ramana qəsəbəsi Şuşa şəhərcində yaşanan problemlə danışacağıq. Burada sakinlərin illər əvvəl istifadə etdiyi yol indi bağlıdır. Bir vaxtlar avtomobillərin rahatlıqla gedib gəldiyi yol şlaqbank qoyulub və sakinlər evlərinə getmək üçün alternativ yoldan, yəni daha uzun məsafə qət etməklə getməyə məcbur olurlar. Maraqlıdır. Sakinlərin yolunu kim və nə məqsədlə bağlayıb? Ətraflı sujetdə. Ramana qəsəbəsi Şuşa şəhərciyində insanların yolu sözün həqiqi mənasında bağlanıb. Belə ki, meşəlik deyilən əraziyə avtomobillə giriş, çıxış bir mənalı şəkildə qadağandır. Bunun üçün hətta əraziyə bu cür xüsusi şlaqbaum da quraşdırılıb. Bəs görəsən bunu burada kimlər və hansı məqsədlər üçün edib? Şlaqbaumla hərəkətin məhdudlaşdırıldığı yol 30-a yaxın yaşayış evinə gedir. Elə sakinləri də narahat edən budur. İllərlə istifadə etdiyimiz yol birdən-birə niyə bağlandı? Biz də bilmirik. Bildiyimiz odur ki, əziyyəti çəkən bizik. İndi bu yolu mərkəzi küçəyə qədər piyada getməli olurlar. Avtomobili olanlar isə asfaltsız yoldan istifadə edərək daha uzun məsafə qət edir. Maşını saxlayıb yarıda gedib piyada gedirəm. O bir yol bərbad gündədir. Girmək mümkün deyil. Şlaqbaum var orada, yəni açıb keçirəm deyil. O yol xarab yoldur. Ezan, çalaq, çuxur, dağılan, düzdənən. Amma bura yolu, görsən dümdüz yol. Oğlumun maşını var, vallahi apar qoyur, vallahi maşın yerdən. Özü taksi tutur, gəl, deyil mənim maşınım bu yolu, gəlsə elə dağılacaq. Çəkiliş zamanı meşəlik deyilən ərazidə böyük yaşıllıqların əkildiyini də müşahidə etdik. O da bəlli oldu ki, sakinlərin evlərinə gedib gəlməsi üçün alternativ yol var. Sadəcə həmin yol nisbətən yaşayış yerindən bir qədər aralı və narahat olduğundan vətəndaşlar daha qısa yoldan istifadə etmək istəyir. Meşəliyə adlanan yer isə Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin balansındadır. Yolun bağlanmasına gəlincə, aidiyyəti qurumdan dedilər ki, əraziyə tullantıların atılması, həmçinin ağacların məhvi cəhdlərinin qarşısında alınması məqsədi ilə bu istiqamətdə giriş məhdudlaşdırılıb. Əhməd Məhəmmədov, Samir Göylərli, ATV Xəbər.